Prezident İlham Əliyev yerli televiziya kanallarına verdiği müsahibədə ölkənin bir nömrəli problemi Dağlıq Qarabağ münaqişəsinə dair həm xalqa, həm də beynəlxalq ictimaiyyətə, eyni zamanda təbii ki, düşmən ölkəyə ünvanlanmış dəqiq və aydın mesajlar verdi. Bununla yanaşı ölkə başçısı bildirdi ki, Ermənistan iyul ayında dövlət sərhədində hərbi təxribat törətməsinin səbəbi Azərbaycan ordusunun uğurlu günlük əməliyyatından sonra Paşinyan hakimiyyətinin revanş götürmə cəhdi idi. Amma onların cəhdi uğursuz oldu. Paşinyan çevriliş nəticəsində hakimiyyətə gələndən bir ay sonra uğurlu günlük əməliyyatı keçirildi. Günlük əməliyyatı onların növbəti məğlubiyyəti idi. Biz o əməliyyatı keçirdik. Naxçıvan əlahiddə ümumi qoşun ordusu çox böyük məharətlə, peşəkarlıqla heç bir işçi vermədən önəmli strateji yüksəklikləri aldı və mövqeylərimizi möhkəmləndirdik. Ermənilər ayrılıb gördülər ki, biz artıq oradayıq. Cürət etmədilər, qorxdular, bu da alınmadı. Prezident qeyd etdi ki, indi də onlar iyul məğlubiyyətini qələbə kimi qələmə vermək istəyirlər. Amma sual olunur, əgər bu qələbədirsə, hardadır bu qələbə, nədir onda bu qələbə? Təsadüfi deyil ki, heç bir hərbi nailiyyət əldə edilmədiyi, əksinə erməni ordusunun sarsıdıcı cavab zərbələri alıb geri oturduğu bir halda Paşinyan özü və adamları iyul döyüşlərini qələbə kimi təbliğ edirlər. Söylənən fikirlərə münasibət bildirən hərbi ekspert Ramil Məmmədinin sözlərinə görə, uğurlu günlük əməliyyatı Paşinyanın hakimiyyətinə güclü zərbə oldu. Ümumiyyətlə, 2014-cü ildən başlayaraq Ermənistan-Azərbaycan qoşunlarının təmas xəttində bizim xeyrimizə hərbi vəziyyət dəyişməyə başladı. Diplomatik gedişlər də Azərbaycanın xeyrinə kəskin formada dəyişməyə başladı. Bunun əsas mərhələsi 2015-ci ildə oldu. Həmin il mart və avqust aylarında ordumuz Ermənistanın hərbi birləşmələrini darmadağın etdi. 2016-cı ilin aprel döyüşlərində isə Azərbaycan vacib strateji mövqeləri ələ keçirdi. Onun ardınca Ermənistanda siyasi vəziyyət pisləşməyə başladı. Nəticədə 2018-ci ilin aprelində Serj Sarkisyan hakimiyyətini itirdi. Nəinki Sarkisyan, ümumiyyətlə 20 il ölkəyə rəhbərlik edən Qarabağ planı hakimiyyətdən getməli oldu. May ayında Nikol Paşinyan böyük vədlər verərək başına asılı oldu. Elə may ayının 3-cü 10 günlüyündə Azərbaycan ordusu uğurlu günlük əməliyyatı keçirdi. Bu Paşinyan hakimiyyəti üçün ciddi hərbi siyasi uğursuzluq idi. Paşinyanın rəqibləri də məhz bu faktı əsas götürərək bunu daim onun əleyhinə istifadə ediblər. Ermənistan bu ilin iyul ayında Tovuz rayonu istiqamətində hücum edərək günlük zəfərinin qisasını almaq istədi. Ancaq qarşı tərəf ciddi uğursuzluğa düçar oldu və 1 metr belə ərazilərimizi işğal edə bilmədi. Paşinyan davamlı olaraq Qarabağa qanunsuz səfərlər edərək onunla müharibə ritorikasını bəyan etməyə çalışır. Özünü Ermənistanın növbəti hərbi uğurlarının əsasını qoyan bir şəxs kimi göstərmək istəyir. Ancaq son proseslər bir daha onu göstərir ki, artıq Ermənistan mövcud vəziyyəti dəyişə bilməyəcək. Azərbaycan nəyin bahasına olursa olsun, öz torpaqlarını geri qaytaracaq. Artıq bu proses həmin istiqamətə yönəlir.